Smartfonlar artıq həyat tərzini əks etdirən qadjetlərə çevrilmişdir. Azərsəlin təqdimatında laptop icmala baxırsınız. Sizi müxtəlif mobil tətbiqlərlə tanış etməyə davam edirəm. Bu dəfə isə çox vacib olan bank applicationı barədə danışmaq istəyirəm. Bu da Capital Bank'ın təklif etdiyi bir bank tətbiqidir. Tətbiqə daxil olmaq üçün ona təyin etdiyiniz kod vasitəsilə və ya barmaq izi ilə daxil ola bilərsiniz. Bu tətbiqdə nəinki Capital Bank'ın kartları, hətta digər bankların kartlarını da istifadə etmək olur. Onları ora əlavə edərək onlardan ödəniş edə bilərsiniz. Həmçinin həmin ödənişlər üzrə çıxarışları da əldə etmək mümkündür. Bu tətbiq vasitəsilə nəinki balansa baxmaq olar, hətta digər ödənişləri də etmək olar. Məsələn, mobil telefonunuzu ora avtomatik olaraq əlavə edə bilərsiniz, yəni favorites hissəsinə və onun vasitəsilə istədiyiniz zaman həmin telefonun pulunu ödəyirsiniz. Artıq onu hər dəfə əlavə etməyə ehtiyac yoxdur. Bundan başqa isə bütün kommunal ödənişləri də həmin proqram vasitəsilə həyata keçirmək olar. Mən əvvəl daha başqa bir tətbiqdən istifadə edirdim, amma bir neçə ay bundan öncə Capital Bank'ın tətbiqinə keçərək orada həm bir kart istifadəçisi olduğuma görə həm miles-lar, millər, həm də ki, ürəklər toplamağa davam edirəm. Çünki o millərin vasitəsilə mən gələcəkdə hətta bilet də əldə edə bilərəm. Bu tətbiq vasitəsilə nəinki kommunal ödənişləri, hətta dövlət strukturlarına ödənişləri də həyata keçirmək olar. Ən qorxulucası dövlət yol polisinə cərimələrin ödənilməsi, vergilərin ödənilməsi və digər sayda ödənişlər mövcuddur. Bir bank tətbiqi vasitəsilə pul köçürtmələri də etmək olur. Məsələn, dostunuza pul köçürtmək istəyirsiniz, bu çox sadədir. Onun telefon nömrəsini öz ünvan kitabınızda tapırsınız və həmin anda bir bank sizə göstərir. Bu bir bank istifadəçisidir, yoxsa yox. Əgər bir bank istifadəçisi isə yanında onun logosu olacaqdır. O zaman bir bankdan bir banka, yəni tətbiq içərisində siz köçürmələri edə bilərsiniz. Əgər o bir bank istifadəçisi deyilsə, o zaman siz onun nömrəsinə seçərək, yəni köçürməni edə bilərsiniz. O anda o SMS alaraq həmin köçürmənin kodunu götürəcək və bankomat vasitəsilə onu həmin pulu nağdlaşdıra bilir. Digər bir təhlükəsiz köçürtmə vasitələrindən biri də QR kod vasitəsilə köçürmələrdir. Deyəlim ki, siz hər hansı şəxsdən öz kartınıza ödəniş almaq istəyirsiniz. Bu zaman kartınızın şəklini çəkmək və yaxud da ki, onun nömrələrini göndərmək, özəlliklə də yəni o təhlükəsizlik kodu arxasındakı kodu göndərmək, arxa hissəsini çəkib göndərmək çox təhlükəlidir. Çünki dələduzlar bundan istifadə edərək sizin kartınızdan pulları silə bilərlər. Ona görə ən təhlükəsiz yolu isə QR kod göndərirsiniz. Artıq sizin kartınızın nömrəsini göndərməyə belə ehtiyac yoxdur. O QR kodu skan edərək sizin hesabınıza, kartınıza pulu köçürdə bilər. Bu da təhlükəsizlikdir və sizin kartınızdan pulun silinməsinin qarşısını alması üçün çox gözəl yoldur. Əgər siz internetdə ödənişlər edirsinizsə və kartınızın orada nömrəsini göstərmək istəmirsinizsə, bunun da çox gözəl yolu var. Bunun üçün virtual kart yaradmaq olar. Bir bank tətbiqinə daxil olaraq orada virtual kartı seçirsiniz və 6 aya kimi onun istifadə müddətini təyin etmək olar, daha qısa da müddət etmək olar və həmin müddət ərzində yalnız həmin nömrə aktiv olacaqdır. Siz onu sonradan yəni bloklaşdıra bilərsiniz və oradan artıq heç bir ödəmə həyata keçməyəcəkdir. Bu da internet üzərindən alış-verişlərin və ödəmələrin təhlükəsizliyinə imkan yaradır. Bu anda siz əsl kartınızın, öz kartınızın nömrəsini ora əlavə etməyə ehtiyac olmur. Bunun da cəmi qiyməti 1 manatdır. Deyəlim ki, siz kartınızın PIN kodunu yaddan çıxartmışsınız və ya itirmişsiniz. Capital Bank kartlarını artıq banka gedərək həmin PIN kodu yenidən almağa ehtiyac yoxdur, dəyişməyə ehtiyac yoxdur. Siz sadəcə bir bank tətbiqinə daxil olaraq orada PIN kodunuzu dəyişirsiniz. Ondan sonra isə sadəcə sizə yetər ki, kartı bankomata taxıb çıxardasınız. Artıq yeni kodla başlayacaq işləməyə. Bir bank tətbiqi başqa imkanlar da yaradır. Məsələn, siz oradan başqa bir kartı sifariş edə bilərsiniz, kredit ödəniş edə bilərsiniz, kreditləri sifariş edə bilərsiniz, depozit sifariş edə bilərsiniz və digər burada xidmətləri artıq tapmaq və istifadə etmək olar. Artıq banka getməyə heç ehtiyac da qalmayacaqdır. Siz bir bank tətbiqi vasitəsilə bir çox əməliyyatları onlayn olaraq həyata keçirə biləcəksiniz.
Baxın, bu tətbiq həyatı nə qədər asanlaşdırır. Artıq siz kartlarınızı oradan idarə edə bilərsiniz, ödənişlərinizi edə bilərsiniz, banka yetmək ehtiyacı yoxdur. Ona görə bu tətbiqi yükləyərək çox rahatça istifadə edə bilərsiniz.